fərqini sadələşdirin. İfademizə diqqətlə baxsaq görərik ki, birinci ifadədə sürətdəki ifadəmiz müxtəsər vurma düsturudur. a kvadratı - b kvadratı düsturunun açılışını tətbiq etmək olar burada. Yəni a - b a + b kimi yazmaq olar. a, yəni birinci həddin yerində, birinci həddin yerində 2a-nın kvadratı durur, 4a kvadratıdır. 2a - b 2a + b kimi yaza bilərik. Bu 4a kvadratı - b kvadratı verir. Bölünsün c. Bölmə əməlini bilirik ki, kəsir kəsərə bölərkən birinci kəsir olduğu kimi qalır, ikinci kəsri isə tər çevirib vururuq. Yəni c kvadratı bölünsün 2a + gəlinsin b. bərabərdir. 2a + b ilə 2a + b-lər ixtisar edək. c kvadratın biri ilə c-ni ixtisar aparsaq qalar 2a - x - b vurulsun c ifadələrimizə baxırıq c vurusun 2 a + b var və doğru cavabımız